Bakı Dövlət Universiteti və Azərbaycan Mətbuat Şurasının birgə təşkilatçılığı ilə informasiya müharibəsi COP29 ərəfəsində Azərbaycana qarşı informasiya hücumlarının məqsəd və mahiyyəti mövzusunda dəyirmi masa keçirilib. Azərbaycan Mətbuat Şurasının sədri Rəşad Məcid informasiya təhlükəsizliyinin milli təhlükəsizliyin bir halqası kimi mühüm əhəmiyyətə malik olduğunu bildirib. BEDU rektoru Elçin Babayev isə qeyd edib ki, BMT'nin iqlim dəyişikliyi üzrə çərçivə konvensiyasının tərəflər konferansının 29-cu sessiyasının Bakıda keçirilməsi ölkəmizə dünya dövlətlərinin beynəlxalq təşkilatların etimadının bariz nümunəsidir. Tədbirdə Milli Məclisin üzvü, Mətbuat Şurasının İdarə Heyətinin üzvü Vüqar Rəhimzadə, Medianın İnkişafı Agentliyinin icraçı direktorunun müavini Natiq Məmmədli, Mətbuat Şurasının İdarə Heyətinin üzvü APO Holdingin prezidenti Vüsalə Mahirqız da iştirak ediblər. Mətbuat Şurasının İdarə Heyətinin üzvü, Şərq qəzetinin baş redaktoru Akif Aşırlı, BEDU'nun jurnalistika fakültəsinin dekanı, Şura sədrinin müavini Vüqar Əliyev, Milli Mətbuat Tarixi Kafedrasının müdürü Cahangir Məmmədli, Multimedia və Elektron Kommunikasiya Kafedrasının müdürü Qulu Məhərrəmli çıxışlarında bildiriblər ki, Azərbaycanın vətən müharibəsində əldə etdiyi uğurdan bu bölgədəki planların üzərinə xətt çəkilməsindən narahat olan qüvvələr COP29 tədbirinin Azərbaycanda keçirilməsindən narahatlıq keçirirlər. Dəyirmi masanın sonunda tədbir iştirakçılarının adından xarici ölkələrə, müxtəlif beynəlxalq qurumlara birgə bəyanatın göndərilməsi barədə qərar qəbul edilib.